Moskva Quberniya Teatrında Nizami Gəncəvinin 7 gözəl poeması əsasında Qara Qarayevin 7 gözəl baletinin təqdimatı keçirilir. Təqdimat Nizami Gəncəvinin 880 illiyinə, Qara Qarayevin isə 103 illiyinə həsr olunub. Rus baleti Dövlət Teatrının ifasında təqdim edilən tamaşa Rusiyanın xalq artisti Sergey Bezrukovun rəhbərliyi etdiyi teatrda baş tutdu. Azərbaycanın və Rusiyanın əməkdar artisti Vitali Axundovun səhnələşdirdiyi əsərin librettosu isə Aleksandr Maksov tərəfindən hazırlandı. Я могу сказать, что этот спектакль один из моих самых любимых, потому что это действительно жемчужина азербайджанского репертуара того времени. Bu əsər mənim ən sevimli tamaşalarımdan biridir. Çünki o dövr üçün Azərbaycan repertuarının incisidir. O vaxtlar biz hamımız Sovetlər İttifaqında yaşayırdıq. Baxmayaraq ki, 10 illər keçib, bu əsər yüksək qiymətini itirməyib. O köhnəlmir, bugün də aktualdır. Çünki əvvəla baletin kökünü Nizaminin beşliyi təşkil edir. Bu bütün dövrlər üçün dahiyanə, müdrik, fəlsəfə əsərdir. İkincisi musiqi. Azərbaycanın dahi bəstəkarı Qara Qarayevin musiqisi. Yeri gəlmişkən deyim ki, onun oğlu Fərəc Qarayev Rus baletində bu səhnəyə xeyir dua verib. Ona görə Azərbaycan və Rusiya arasında mədəni əlaqələr möhkəmlənməkdədir. Отношения и связи укрепляются. Вот, с большим удовольствием наши артисты исполняют. Значит, этот спектакль один из лучших, я считаю. Bizim artistlərimiz bu əsəri böyük məmnuniyyətlə ifa edir. Nizaminin poeması, Qara Qarayevin dahiyanə musiqisi əsasında yaradılan bu balet ən yaxşı əsərlərdəndir. Həvəslə musiqini dinləyir, zövqlə baxırıq bu əsərə. Tamaşaçıların da çox xoşuna gəlir, ona görə də hər tərəfli təbliğ edəcəyik. Sevgi, dostluq, xəyanət, güc, sədaqət və ədalətdən bəhs edən poema Azərbaycanın böyük bəstəkarı Qara Qarayev tərəfindən 1952-ci ildə yazılıb. Balet iki dramatik xətt üzrə təqdim olunur. Bir tərəfdə Ayşə və Bəhram Şahın faciəvi məhəbbəti, digər tərəfdə isə hakimiyyət sevdasına düşən vəzirin xəyanəti, yeddi gözəlin isə Bəhram Şahı qurtarma çırpıntıları. Невероятное ощущение, очень интересная работа, очень необычный, конкретно мой образ. İnanılmaz hisslərdir, çox maraqlı işdir. Mənim ifa etdiyim rol çox qeyri-adidir. Həqiqətən ilk dəfədir ki, mənfi qəhrəmanı ifa edirəm. Gözəl musiqidir. Hər dəfə qulaq asırsan və hər dəfə nə isə yeni çalarlar eşidirsən. Ona görə musiqini duyub onu hərəkətə köçürməyə çalışırsan. Bizə həmişə deyirlər, musiqini oynamaq lazımdır. Burada oynamağa və dinləməyə musiqi var. Mən heyran oldum. Подчеркнуть, нам всегда говорят, что нужно танцевать музыку. Здесь прям есть что потанцевать, есть что послушать. Очень я в восторге. Нет, музыка просто невероятная. Musiqi sadəcə inanılmazdır, çox enerjili və epik. Bu əsərə mən hazırlaşanda gördüm ki, Bəhram obrazı güclü, cəsarətli qəhrəmandır, əsl döyüşçüdür. Mən çox xoşbəxtəm ki, bu rol mənə qismət oldu. Əlbəttə, mən də çalışdım ki, yaxşı alınsın. Настоящий воин. Вот, и я очень рад, как бы, то, что на меня выпал жребий. Ну, я как бы сам стремился, конечно, к этому. Я японка, здесь работаю в русском балете, и сегодня я танцую прекраснейше. Mən Yaponiyalıyam və Rus baleti teatrında işləyirəm. Bu əsərdə 7 gözəldən ən gözəlini canlandırıram. Musiqi çox heyran edicidir. Hərdən oynamaq çətin olur, xüsusi şərq ritmləri var. Amma bu tamaşada iştirak etmək çox xoşuma gəlir. Bu içini, как на, да, восточный, и поэтому, ну, мне танцевать очень нравится этот спектакль. Epidemioloji durumun çətin olduğu bu anlarda zal tamaşaçılarla dolu oldu. 7 gözəl baletini izləyənlər isə əsərin özünə məxsusluğundan danışdılar. Bir nəfəsə baxdıq. Hər şey çox gözəl və hərəkətli idi. Rənglər, dekorasiyalar çox xoşumuza gəldi. Heyrətamizdir. Очень понравилось. И так танцуют, но просто великолепно. Elə gözəl oynayırlar ki, söz ola bilməz. Mən bu tamaşaya Sankt-Peterburqda baxmışdım və bir də burada. Həqiqətən çox gözəldi. Çox gözəl əhval-ruhiyyə bəxş etdi. Честно.
Qara Qarayevi bəstəkar olaraq tanıyıram və çox xoşbəxtəm ki, gəldim və bu əsərə yenidən tamaşa etdim. Qeyd edək ki, 7 Gözəl Baletinin növbəti nümayişi dahi şair Nizami Gəncəvinin 880 illiyi münasibəti ilə 30 martda keçiriləcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya Bürosu, Moskva.